Sağ olun, teşekkür ederim. Var olasınız, hem işe toylarda, hem işe güzel günlerde olasınız. Allah Teala elimizi çalçağın eylesin, toy müsaade eylesin inşallah. Allah Teala hoş günlerini bize esirgemesin. Allah Teala güzel günler nisbet eylesin. Çölün, nefsi öldürmesen neyâgeh de yalandı. Haram kulla nefsan versen sehavet de yalandı. Bir kəsin ki, əsli zatı əvvəldən paç olmayan dədə baba sultan olsa nəcabət də yalandır. Bir ay oruz, beş vaxt namaz, əldə təsbih, səccadə. Gecə gündüz zikr edəsən, həccə getsən piyada. Şeytana mindaş atasan, qurban kəssən minada. Qəlbində iman yoxdursa, ibadət də yalandır. Cavanlara təlim elə, qozalara ehtiram. Ağsaqqalın halın soruş, görən kimi ver salam. Yaradana qulluq elə, xalqa xidmət, vəz salam. Əgər fikrin şöhrətdirsə, o xidmət də yalandır. Allah Teala bizə düz yolu öyrədənləri var eləsin. Bir ata öz oğluna dedi ki, oğul, bala, addımlarına diqqət elə, ha. Dedi, ata, sən addımlarına diqqət elə, mən sən addımlarına gedirəm. Biz böyüklərimizin addımlarıyla gedirik. Mənə tarix soraq verir, qədimdir yaşım. Nələr çəkməyibdir, bəlalı başım. Şeirdir, nəğmədir, torpağım, daşım. Layiq sən şöhrətə, taza şirvanım. Haq sevənlər yetirmişə nəzərdən. Nəsibi vermədi kəlam söz əldən. Bir qala ucaqdı Seyid qəzəldən, aldı söz mülkündən bac, aşır qalım. Mahmud Haq deməkdən çətin daşına, dayanırdı neçə ər savaşına. Yenə şahlı quşu qonar başına, tapar öz məkanın tac, aşır qalım. Şirvanımız yaşasın, Azərbaycanımız var olsun. Allah Teala ellerimizi, Allah Teala vətənimizi, milletimizi korusun. Ya Rəb, bizi öz cəlalın xətrinə sönən ocaqların külündən qoru. İnsan beyin salır gülə, çiçəyə, zəhərli küləyin gülündən qoru. Axırın mərd gələn işlət çağından, ana qarğışından, bala dağından, qadın küləyindən, el qılağından, yaman adamların felinden koru. Allah elimizi, yurdumuzu korusun. Bugün Şirvanın səfalı bir kəndindən, həm də ziyarətgahımız olan Dədə Günəş kəndindən bir əziz doğma elimiz iştirak edir, Rafiq əmi. Həmişə toylarda olasınız, həmişə şadlıqlarda olasınız. Buyurun. Könlümü ilhamda, qəndimi şuxda, gözümü ışıqda saxlayanım var. Talin nəsil sifət verib sağ olsun, məni yaraşıqda saxlayanım var. Dünyamız həyəcan, təlaş içində. Könlüm bir şüşədir, bu daş içində. Belə vurhavurda, savaş içində məni barışıqda saxlayanım var. Dostlar nə o gücdə, nə o dözümdə. Üzlər gördüm, əlim qaldı üzümdə. Öz haqqı andında, haqqı sözümdə məni danışıqda saxlayanım var. Adam var, sızlayır, ağlaya bilmir. Doğmasına da bel bağlaya bilmir. Çoxu sarayda can saxlaya bilmir. Məni alaçıqda saxlayanım var. Yerin göyün sahibi ulu Allah Teala xalqımızı şərdən, xətadan, bəladan, mərdimazardan, şeytandan, böhtandan saxlasın. Xalqımıza, elimizə, cəmaatımıza həmişə xoş günlər, gözəl günlər qismət olsun inşallah. Qızılım, ləlim yox, istəmirəm də. Təki bu dünyada sağ canım ola.
Durumu benden de ağır olama, kaş ki el tutmağa imkanım ola. Ləyaqət insanda birinci şərtdir. Mənliyi itirməyən ağır dərddir. Kişiyə deyələr mərd oğlu mərddir. Qadın da ismətli bir xanım olur. Pul da, zənginlik də deyildir xilas. Sonunda kəfəndən biçilir libas. Məndən övladıma qalan tək miras. Təmiz ad, ləkəsiz vicdanım olur. Allah Teala ataları övladlar yanında utandırmasın. Atalar da balalarına yaxşı ad, hörmət, ləkəsiz vicdan qoysunlar. Bir miras kimi, əbədi bir miras kimi, var dövlət kimi. Bu elin hörmətini, sevgisini əjdər qazanıb. Xalqın, millətin əbədi sevgisini Allah rəhmət eləsin Fuad və Fuad kimi minlərlə, on minlərlə Azərbaycanın ən unudulmazları, heç vaxt ölməzləri şəhidlər qazanıblar. Allah Teala əcləri hörmətli eləsin. Bugün maşallah elli cəmatını, əzizləri, doğmaları belə bir... Adaş, bir qoca qadın kimsəsiz... Tənha bir qadın radyo elan vermişdi ki, dolana bilmirəm. Allahı sevən kəslər mənə kömək eləsinlər. Ünvan da qoymuşdur. Radyoya imkanlı, varlı bir nəfər qulaq asırdı, amma Allahsız idi, ateist idi. Köməkçisinə tapşırdı ki, o ünvana, o qadının dediklərinin 5 qatını alıb aparıb boşaldarsınız. Amma deyərsiniz ki, bunu Allahı sevən kəslər yox, şeytan göndərdi sənin üçün. Qadının ünvanına deyilən bütün lazım olanlar boşaldılır. Bu qadın əl açır göyə, ancaq Allah sənə şükür olsun, Allah sənin kərəmə şükür olsun, Allah sənin böyülüyə şükür olsun, şükür edir. Bu köməkçi deyir ki, ay qarı, ay qoca, bir dayan, şükür edirsən, heç bilirsən bunu sənə kim göndərdi? Deyir, mənə fərqi yoxdur ki, Allah Teala istəsə şeytanın dəliyinə göndərər. Allah Teala sürəyimizi, ruzumuzu, bərəkətimizi, qismətimizi elə mərd adamların əlindən yetirsin. Yaxşı ol adamların sürəyindən payımız olsun. Ləyaqət insanın başında tacdır. Xislətli paç olan ləkə götürməz. Kasıb dilənçi var, aldığı payın minnətini çəkə-çəkə götürməz. Mərd adın qoruyar, bir də şərəfi. Ondan uca tutmaz qazancın nəfin. Nadan tox olsa da möhtəz arifin, başından qızıl da tökə götürməz. Qalxıb uzananda yeri görməyən, dönüb bircə dəfə geri görməyən, özünün gözündə tiri görməyən gülər, özgə gözdə tükə götürməz. Kamil, nə fərqi var nökərin, xanın, dad əlindən qəfil başa çıxanın, verdiyi çörəyi başa qaxanın, qanan süfrəsində tükə götürməz. Allah Teala minnətli çörəklərdən, minnətli bəxşişlərdən bizi uzaq eləsin. Şorum çörəyim dadlı olar, amma minnətsiz dadlı olar. Sol əlli qazansan, sağ əlli payla. Onda qisməti bol eylər Allah. Quşu qəfəsdən aç, balığı tordan, dar gündə sənə də yol eylər Allah. Dərk elə dünəni, düşün sabahı. Götürmə üstünə günahsız ahı. Kərəmsiz ağanı, zülümkar şahı, nə zaman istəsə qul eylər Allah. Unutma dediyin başına gəlsə, qovlama ceyranı tuşuna gəlsə, bəndən əməli xoşuna gəlsə,
bir qara qəfiyin lən eylər Allah. Kamil, dörd yanında bulaq olsa da, Söyüddən marğumma calaq olsa da, Qızılın dağ boyda qalaq olsa da, Qəzəbi tutanda kül eylər Allah. Qəzəbi tutanda kül eylər Allah. Allah xalqımızı, elimizi qəzəbindən, nifrətindən qorusun. Görürəm orada cəhirli qardaşlarımız oturur.